Müstəqil Dövlətlər Birliyi Hökumət Başçıları Şurasının iclasında Azərbaycan Respublikasının Baş Naziri Əli Əsədov, Ermənistan Respublikasının Baş Naziri Müavininin səlahiyyətlərini icra edən Miqel Qriqoryanın ittihamlarına cavab verib. Azərbaycanın Baş Nazirinin çıxışından sonra Ermənistanın Baş Naziri Müavininin səlahiyyətlərini icra edən Miqel Qriqoryan çıxışında Azərbaycan Respublikasına əsasız hücumlar edib. Ölkəmizi güya Ermənistanın ərazi bütövlüyünü və suverenliyini pozmaqda, hərbi silləri saxlamaqda və mayın 27-sində 6 nəfər erməni hərbi qulluqçusunu əsir götürməkdə ittiham edib. Baş nazir Əli Əsədov MDB Hökumət Başçıları Şurasının sədrinə müraciət edərək erməni tərəfini yalan və böhtanla dolu ittihamlarına cavab verib. Əli Əsədov hələ 2020-ci il noyabrın 6-sında MDB Hökumət Başçıları Şurasının video konferans formatında keçirilmiş iclasındakı çıxışında Azərbaycanın heç vaxt başqasının bircə qarış belə torpağına iddia etmədiyini bildirməsini xatırladıb. Azərbaycanın baş naziri bu gün həmin tezisi bir daha təsdiq edə bilərəm. Biz Ermənistan Respublikasının bircə qarış belə torpağına iddia etmirik. Lakin özümüzün də bircə qarış belə torpağımızı heç kəsə verməyəcəyik. Bu bizim prinsipial mövqeyimizdir, deyə çıxışında qeyd edib. O həmçinin bildirib ki, Azərbaycan 2020-ci noyabrın 20-sində, yəni Azərbaycan, Rusiya və Ermənistan liderlərinin 10 noyabr 2020-ci il tarixli üçtərəfli bəyanatına əsasən hərbi əməliyyatlar dayandırılandan sonra əllərində silah olduğu halda Azərbaycan ərazisinə keçmiş və 4 nəfəri, o cümlədən 3 dinç sakini qətlə yetirmiş erməni hərbiçilərini hərbi əsir hesab etmir. Başnazir mayın 27-sində baş vermiş insidentdə də toxunub. O bildirib ki, Ermənistanda olan bir qrup silahlı şəxs Kəlbəcər rayonunun yuxarı ayrım yaşayış məntəqəsi istiqamətində dövlət sərhədini keçməyə cəhd göstərib. Nəticədə 6 nəfər erməni hərbiçisi tərk silah edilib və saxlanılıb. Əli Əsədov MDB Hökumət Başçıları Şurasının üzvlərinə müraciətlə deyib: "Hörmətli həmkarlar, mənim Ermənistanın baş naziri səlahiyyətlərini icra edən şəxsə və sizə sualım var. Ermənistan hərbiçilərinin mayın 27-sində gecə saat 3-də Azərbaycan Respublikası Kəlbəcər rayonunun Yuxarı Ayrım kəndində nə işləri vardı? Onlar bizim ərazini niyə minalayırdılar?" Azərbaycanın baş naziri xüsusi vurğulayıb ki, Azərbaycan tərəfi insident baş verən ərazi barədə bütün məlumatlara, o cümlədən həmin yerin coğrafi koordinatlarına malikdir. Əli Əsədov iclas iştirakçılarının diqqətini Ermənistanın baş naziri səlahiyyətlərini icra edən şəxsin və bu ölkənin baş qərargah rəisinin müavininin insident barədə bəyanatlarındakı ciddi uyğunsuzluqlara cəlb edib. Qeyd edilib ki, Ermənistan bu məsələni hər vasitə ilə beynəlmiləlləşdirməyə cəhd edir və həmişəki kimi başqa ölkələri bu məsələyə cəlb etməyə çalışır. Bildirilib ki, indi hərbi əməliyyatlar başa çatandan sonra Azərbaycan öz sərhəd infrastrukturunu müəyyən etməyə başlayıb və Ermənistan ilə sərhəd xətləri məsələsini konstruktiv şəkildə həll etməyə tam hazırdır. Baş nazir həmçinin deyib ki, bununla əlaqədar Azərbaycan, Rusiya tərəfinin Azərbaycan ilə Ermənistan arasında sərhədin delimitasiya və demarkasiyası üzrə müvafiq üç tərəfli komissiya yaradılması təklifini dəstəkləyib. Qeyd edilib ki, sərhəd xətlərinin müəyyən edilməsi texniki prosesdir və bu prosesin ciddi beynəlxalq hüquqi əsası olmalıdır. Baş nazir həmçinin bildirib ki, Azərbaycan regionda davamlı sülhün və təhlükəsizliyin təmin edilməsinə, o cümlədən münaqişədən sonrakı vəziyyətin normallaşdırılması prosesinə və bütün fikir ayrılıqlarının 2020-ci il 10 noyabr və 2021-ci il 11 yanvar tarixli üçtərəfli bəyanatların müddəalarının vicdanla yerinə yetirilməsi kontekstində diplomatik vasitələrlə həll edilməsinə tərəfdardır.